Hər kim mənə tən eyləsə meyxanələr içirə, qan olsun onun badəsi peymanələr içirə. Öz xəlqinə hər kim mey içib versə əziyyət, olsun yeri bayquş kimi viranələr içirə. Ömründə fəsad əhli ilə həm qədəh olma, nüqsan gətirər şəninə biganələr içirə. Cəhd eylə o kəslərlə çalış, badəni qaldır, insan kimi zövq artıra məstanələr içirə. Vahid, biləcək qədrini sərraf əyər olsa, saxlar bu gözəl şeirini dürdanələr içirə. Dürdanələr.